bayram ki, evlenmek istiyorum. Bilirler ki toy olacak, neşli bak kız alacak. Öyle görün toy atanır, doğrudur mu toy olacak? Ay bu toydu. Burada ne oynamayın? Oynama. Oynama lazımdı. Əziz tamaşaçılar, bəlkə də kimsə mənə nöqsan tutacaq ki, efir açılan kimi tamaşaçılarımızla salamlaşmadı əlim əlim. Sizlə görüşməyim mənim üçün böyük bir salamlaşmaqdır. Ta uşaqlıqdan bir nağılda belə bir söz var idi, kim yatmış kim oyaq? Mən həmişə düşünərdim ki, görəsən, doğrudan mı dünyada bu gözəl həyatda yatanlar var hələ? Görəsən mi, oyaq insanlar və gecə yatmırlar? Uşaq idim, amma bu günlərin baxıb görürəm ki, doğrudan da bu dünyanın yatanları var, bu dünyanın oyaqları var. Amma çox qəribədir ki, bu dünyanın yatanları bəzən oyaqlarına oxşayır. Bəzən bu dünyanın oyaqları yatanlarına oxşayır. Və gözəl bir misralar tapdım. Bu misralar elə bil ki, mənim o fikirlərimi, düşüncələrimi tamamladı. Demək, kərə yiyən də yaza çıxdı, kərə yiyən də. Pislik qaldı əzayla. Oyaq elə oyaqdır, yatan çətin ayla. Gün nə gözəldir. Doğrudan deyilədir. Bəzən insan bu günlərim hal-hazırda, dünyamızda, böyük kainatımızda sürəti tuta bilmir. Mən demirəm ki, qaçmalıdır. Yəni, həyatın nəbzi, dünyanın nəbzini tuta bilmir. Çox geridə qalır. Bax, bunlar yatmışlardır. Amma insanlar var ki, həyatını nizamlayıb dünyanın, kainatın, zamanın surətinə talazlaya bilir. Bax, bu insanlar oyaqdılar. Əlbəttə ki, bu məcazi bir mənadadır. Amma, əziz tamaşaçılar, mən bilirəm ki, siz hamınız oyaqsınız. Çünki həmişə toyda verilişi gəldi yenə sizlə görüşə. Ola bilərmi ki, həmişə toyda verilişi efirdə olsun, hamınızın evində, eşiyində olsun və siz isə yatasız. İnanmıram buna. Bir baxın, artıq bugün mart ayıda geridə qalmaqdadır, əziz tamaşaçılar. Mən dönə-dönə deyirdim ki, yeni il axşamı dedim ki, bir gün sizlə mart günündə görüşəcəyəm. Noruzu da yola verdik, əziz tamaşaçılar. Görürsünmü? Artıq bugün mart ayını da yola salmaqdayıq. Bax, belədir. Biz yatmamışıq və özümüzü nizamlamışıq zamanın surətinə. Zamanın surətində nizamlamışıq özümüzü, ona görə də vaxtında gəlirik görüşə, vaxtında sizlə görüşürük, vaxtında ayrılırıq və vaxtında da həmişə bu gözəl dünyamızı, bu gözəl həyatımızı yaşaya bilirik.
Bir daha xoş gördük əziz tamaşaçılar bu yaz axşamında. Bugün qonaqlarım var yenə. Bax, bu qonaqların da, dəvət elədiyim qonaqlar da çox qəribədir ki, zamanın, vaxtın surətini tuta bilirlər, yatmayıblar, oyaqdılar və onlar da öz surətlərini zamanın surəti ilə tarazlaya biliblər ki, mən bugün onları verilişə dəvət eləmişəm. Elnarə xanım, inanın, verilişimizin gözəlidir Elnarə xanım. Həmişə toyda verilişinin gözəlidir Elnarə xanım. Çünki Elnarə xanım artıq bundan 4-cü dəfədir ki, bizim verilişimizdədir. Çox səmimi bir xanımdır, sevilən bir xanımdır. İnanın, oxuduğu qədər gözəldir, gözəl olduğu qədər də oxuyur və bugün növbəti dəfə mən çox tamaşaçıların qarşı ilə, arzusu ilə Elnarə xanımı dəvət elədim. Xoş gəlmişsiniz Elnarə xanım. Bir daha mən şad oldum ki, bugün siz mənim dəvətimi qəbul edib gəldiniz. Kamran Ucardan gəlib, Kamran, mən açıqlama verəcəm kimdir Kamran. Hələlik təqdim edirəm ki, bizim gözəl ucarımızdan gəlib Kamran. Sonra açıqlama verəcəm, çünki burada bir qarışıq məsələ var. Mən sizə açıqlayacağım, əziz tamaşaçılar. Və Aşıq Xıdır, Aşıq Xıdır Borçalı elindəndir əslən, amma hal-hazırda Moskva şəhərində yaşayır. Mən burada bütün Moskvaya salamlarımı yetirirəm. Moskvada bizə baxırlar, seyr edirlər bizi. Mən söhbətimdə Xıdır qardaşım dedi ki, əlim əlim, bir verilişini bıraxan yoxdur. Kimsə sizin bir verilişə baxa bilməyəndə elə düşünür ki, çox şey itirib. Mütləq girib YouTube-da axtarıb tapır, sizin verilişə baxır. Xıdır, xoş gəlmişsən və çox sağ ol ki, bizim təklifi qəbul elədin. Qaldı bu gözəl ansambl, gözəl ansambl. Demək, ucar inciləri. Onların yəqin ifasını gördünüz, əziz tamaşaçılar. Açılışı onların çaldığı musiqini gördünüz. Bax, bu ucar incilərinin məhsuludur və çox gözəl bir musiqidir. Açılış üçün çaldılar və bu ansamblın bədii rəhbəri çox gözəl bir sənətkar. Ucarda yaşayırmış, mən onu axtarıb tapmışam, dəvət eləmişəm, özünüz görəcəksiniz. Elnur Oktayoğlu ucarda yaşayır və mən Elnuru tapıb gətirmişəm. Bu gözəl ansamblda konsert mesteri Vüsaldır. Elədir mi? Bax, belə cəhz tamaşaçılar. Çox gözəl bir veriliş olmalıdır. Çox gözəl bir gecə olmalıdır. Çünki yaz axşamıdır. Artıq yavaş-yavaş pəncərələr açılır. Artıq yavaş-yavaş yaz havası içəri dolmalıdır. Və bizim musiqilərimiz, bizim sözümüz, söhbətimiz o yaz havasını körləməməlidir. Buna haqqımız da yoxdur, əziz tamaşaçılar. Mən əziz tamaşaçılar, adətən görürsünüzmü, sizlə salamlaşanda başqa bir vəziyyətdə oluram. Çünki mənim haqqım yoxdur ki, oturub sizlə salamlaşam. Bu böyük xalqım qarşısında, bu böyük tamaşaçı kütləsi qarşısında mən ayaq üstə durmalıyam. Hətta sizə baş əyməliyəm ki, baxırsınız bizə. Amma sonra yəqin ki, verilişi davam eləmək üçün mütləq mən də bax bu gözəl qonaqlarımla bərabər olmalıyam. Və onlarla oturub söhbət eləməliyəm və mütləq Elnarə xanıma mikrofonu verməliyəm ki, salamlaşın tamaşaçılarımızla və sonra davam eləyək. Buyur əzizim. Salam, xoş gördüm sizləri, dəyərli musiqiçilərimizi, dəyərli sənətkarlarımızı, xüsusən də sizi. Şad oldum, yenidən sizin efirdə necə deyərlər, yeni mahnılarla gəlməyinə və bir də ki, tamaşaçılara çox sağ ol deyirəm ki, izləyirlər bu verilişləri, bizim verilişləri. Eləcə də sizə çoxlu salamlar var. Çox sağ olun Elnarə xanım. Bilirəm. Bütün Azərbaycandan mənə salamlar var. Mən də o insanların hamısını salamlayıram. Kamran, buyur. Salamlaş qonaqlarımızla. Əlim əlim, sizləri salamlayıram. Sizin bu Dünya TV kanalı çox gözəl, baxımlı kanaldır. Odur ki, bu baxımlı olduğundan siz məni bura dəvət etdiyinizə görə mən də qəbul edib gəlmişəm. Mən fürsətdən istifadə edib bütün Azərbaycan xalqını bir daha salamlayıram. Uzar əhlinə salam göndərirəm. Bir də ki, Əli müəllim, sağ olsun sizin kimi yaxşı insanları. Sağ ol, Əli. Uzarda mən 30 ildir müğənni Vilayət Kərimov var, onunla çiyin-çiyinə
il şənliklərində iştirak edirəm. Sərafət müəllimə var, Silvanın fəxri. Onlara da öz salamımı göndərirəm. Qardaş oğlu Rövşənə də can sağlığı arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olasın. Və bizim Borçalı elindən gələn gözəl sənətkarımız Aşıqıdır. Buyur əzim. Mən bütün Azərbaycan xalqını təbrik edirəm. Salamlayıram. Bütün Borçalıyı salamlayıram. Moskva şəhərini salamlayıram. Və sizə təşəkkür edirəm, müəllim, mən dəvət elədiyinizə görə. Bütün yaradıcı heyətə, televiziyanın, Dünya TV-nin başında duran rəhbərliyə, onun heyətinə, hamısına salam göndərirəm, təşəkkür edirəm. Çox sağ olun, mən dəvət etdiyinizə görə, mən də bu uzaq yolu, yaxın məsafə bilib gəlmişəm. Çox sağ ol, var olasın. Sağ olun, var olun. Çox sağ olun. Millətimə bağrıma basıram, alqışlayıram, sağ olun. Çox sağ ol. Və əziz tamaşaçılar, Elnur Bəyəx dedim ki, bir dolaşıq məsələ var. Elnur Oktay oğlu, bu dəstə, bu gözəl kollektiv, uzar inciləri, onlar da uzardan gəliblər, Kamran da uzardan gəlib. Onlar bir-birini tanıyırlar. Amma bu ansamblın özünün gitara çalanı var, Vüsal konsertmeisterdir. Bizim Elnur Oktay oğlu ilə işləyirlər. Amma Kamran isə solo ifaçıdır. Özünün ansamblı var, özünün dəstəsi var. Vilayətlə gedir toylara. Vilayəti mütləq gətirəcəyik bura. Vilayətlə gələcək Kamran növbəti verilişlərimizin birində. Çünki onun oğlu Şəhriyar gəldi. Çox gözəl oxudu Şəhriyar. Və atası Vilayət də yaxşı oxuyur. Kamranla mütləq ansamblından bir gün gələcəklər. Mən indi xarş edəcəm Elnurdan. Buyur Elnur. Çox sağ olun, əlim əldim. Buyur əzim. Var olasınız, minnətdarıq hər birinizə. Biz də bu gözəl verilişinizə, baxımlı verilişimizə dəvət etmişsiniz. Və mən buradan bütün tamaşaçılarımızı salamlayıram, bütün ucarları salamlayıram. Mən böyüyü boya başa çatdığım Ucar rayonunun Yuxarı Şilyan kəndinə salam göndərəm buradan. Və bu gözəl Dünya TV-nin rəhbəri başda olmaqla bütün heyətinə çox sağ olun deyirəm, minnətdarlığımı bildirirəm və mənim əziyyətimi çəkən gözəl ansambl var burada. Allah hər birini var eləsin. Çox sağ olun. İnanıram ki, gözəl veriş olacaq. Çox sağ ol. Bax, belə əziz tamaşaçılar. Nə deyirsiniz? Gəlin Elnara xanımdan bir gözəl mahnı dinləyək ki, thank you.
olsun. Var olasan. Çox sağ olun. İnanın yaz axşamı ən gözəl hədiyyədir tamaşaçılarımıza. Elədir mi Elnur? Ən gözəl salamlaşmaq idi. Elnur xanım çox sağ olun. O qədər zərifsiz ki, o qədər incəsiz. Mahnınızda da bir zəriflik duyuldu inanın. Biləm ki tamaşaçılar sevəcək də sizi. Niyə də sevməsinlər? Bir söz dedim Elnur. Kamran. Çox maraqlıdır doğrudan. Deyir ki, Xıdır müəllim, kərə yiyən də yaza çıxdı. Kərə yiyən də. Yəni kərə burada bilsən nədir? Yəni kərə yağı, yəni kərə bu böyük mənada da, yəni hər şey tərə yiyən, yəni göy-göyətinə dolananda. Bilsiz nədir? Bəzən inandırım sizi ki, elə o kərə yiyən tərə yiyəndən çox geridə qalır bəzən. O kərə yiyən kərə yiyəndən çox sağlam olur. Bax, budur həyatın gözəlliyi. Bugünkü mövzumuz da nədir? Toy məclisində rəqs etməli musiqilər və qulaq asmalı musiqilər. Bunu müzakirə edəcəyik. Hamısı toyda olanlarsınız. Bax, indi Elnara xanım gözəl oxudu. İnandırım sənə ki, mən çox diqqətlə qulaq asırdım. Və axıra qədər mən oynamazdım. Mən şəxsən, mən öldürsələ edilər bu haviyyə oynamazdım. Oturub qulaq asardım. Amma elələri var ki, qulaq asmırlar. Durub oynayırlar. Yəni, bu qulaq asmaq içindir. Bax, budur bizim faciəmiz ki, qulaq asa bilmirik. Qulaq asa bilmirik. Bizim böyük sənətkarlardan biri xıdır ki, deyir ki, vaxt var, gəlib deyirdilər ki, bir musiqi nömrəsi çal, oynayaq, bir mahnı oxu, qulaq asaq. İndi deyirlər ki, bir mahnı oxu, oynayaq. Şüksüz, qulaq asmalı, bacarmalıyıq. Bəzən tamaşaçılar, əziz tamaşaçılar, toy məclisinə gedən insanlar gileylənirlər ki, orada səs çoxdur, oxuyanlar pis oxudur, bilmirəm, bizi qani eləmədi, siz oturun, qulaq asın, mən sizə söz verirəm, siz oturun, qulaq asın. Və görəcəksiniz ki, orada da Azərbaycanımızda sənət var, o sənəti bilən insanlar var, o sənətlə bu günləri Azərbaycanımıza xidmət eləyən insanlar var. Necə ki, Kamran. Mən Kamranın sorağını almışdım ucardan. İnanın, deyirlər ki, Kamran adına bir gözəl sənətçi var ucarda. Yəni, çox diktara çalan, hamı gözəl çalır. Mən hamını salamlayım. Amma deyirlər ki, Kamran biraz belə, nesə bir qeyri-adi bir ifa var onun çalıqısında. Qeyri-adi bir, yəni, tərzdə çalır. Mən görmək istəyirdim. Zəng elədim mən Kamranla danışanda. O mənə yaşını dedi, soruşdum ki, yaşını necədir? Bilmirəm, o mənə elə bir yaş dedi ki, bilmirəm, yaşı aldadır məni, yoxsa görünüşü aldadır məni. Amma indi ifasını görəcəyik. İfası hər şey tamamlayacaq. Və mən Rövşən qardaşıma çox sağ ol deyirəm. Kamranın qardaşı oğludur. Mən Rövşən vasitəsində nəlaqə saxladım. Dedim ki, sənin əmini efirə gətirmək istəyirəm. Çox sağ olsun. Özü inanın getdi ucara. Orada mənə zəng ilə gəlməliyim. Kamran əmmin yanındayam. O ayın mütləq 26-sı sənin verilişində olacaq. Və çox sağ olsun Rövşən ki, Kamran üçün şərait yaratdı və buradadır. Buyur əzim, xarş edəm. Gözəl bir musiqi səndən Kamran.
Doğrudan da Kamranın ifasında bir qeyri-adilik var da. Gəlin bunu etiraf eləyək. Elə deyil mi? Neçə illərdir toydasan da Elnara xanıma? Danışın da. Tamaşaçılar deyirlər ki, əlim, o oturanlar niyə danışmır yanında oturanlar? Bir dəfə sizin verilişə gələndə mən danışıram. Hamı gülür, deyir ki, bu qızdan başqa danışan yoxdur orada. Çox inanın, mənə zənglər gəlir. Deyirlər ki, Elnara xanım oxuduğundan da gözəl danışır. İnan, siz həm oxumağınızı sevilir, həm danışmağınız. Keçən verilişimizdə o qədər gözəl danışmışsan. Mənə bir diskusiya yaratdıq. İnanın, tamaşaçılar çox məmnuniyyətlə mənə zəng elədilər. Dedilər ki, eşq olsun Elnara xanıma. Danış. Mövzu ondan gedir ki, yəni qulaq asmalı mahnılar, bəli, oynamalı mahnılar. Valla elə mahnı var ki, əslində qulaq asmalıdır, yəni ki, həzin bir mahnıdır, durub onu da oynayırlar. Və yaxud belə bir dənə şey var, ümumiyyətlə həzin musiqilərə yer verilmir toylarda. Bir dənə belə deyək də, tort olanda, bir də bəy gəlin içəri daxil olanda və salam, onunla da söhbət bağlandı. Ancaq oyun havaları. Tardı. Bax, elə oldu toylarımızın, Elnara xanım, evinə yıxan odur ki, yenə deyirəm ki, dinləməyi bacarmırıq, dincəlməyi bacarmırıq, düşünməyi bacarmırıq. Ancaq oynamaq, oynamaq olmaz. Gərək toyda biraz dincələsəm. Gərək, yenə deyirəm ki, tamaşaçılar da haqlıdır, musiqiçilər də haqlıdır. Əgər tamaşaçı toy məclisinə gəlibsə qonaq, bir qulaq asmalıdır ki, görək bu uzar inciləri neynirlər də? Gəlib, bax, gəlirlər, bax, bunlar toydadırlar, uzar inciləri, gözəl bir toy məclisindədirlər. Ay, qardaş, çıxır toydan gedən evə, gedir, deyir ki, nə bilim, aləm qarışmışdı birinə. Nahaqsız, oturun, dinləyin, onların çalğısını dinləyin. Mütləq siz görəcəksiniz ki, doğrudan da onlar sənətə xidmət edirlər, özə laqincə. Ona görə toy məclisində əslində qulaq asmaq lazımdır. Bax, mən indi xarşı edəcəm Xıdır müəllimdən, bizim gözəl aşımızdan bir gözəl musiqi ifa eləyəcək. Qulaq asmalı. Özə Moskvada yaşayır, Moskvada yaşayır. Təsəvvür edin ki, mən zəng elədim ona ki, Xıdır müəllim, bizim verilişə gəlmək lazımdır. Buyur, xarşı edirəm, görün nə deyib, nələr baş verib. Əl müəllim, mən bəyələr edin, təşəkkür edinəm. İl adam var ki, məsələ, bu şəhərdən, məsələ, rayondan şəhərə əlmək istəmir. Bu, az məsəfə dök. Mən sizin dəvəti qəbul elədim və sonra daim qızına mən zəng elədim, Petrozavoskda yaşayır. Dedim, mən Dünya TV-yə çağırıblar. Dedi, kimin nə verişidir? Dedim, toy olsun. Həmişə toyda verir. Həmişə toyda. Deyədi, o kişi dedi, elə gözəl veriş aparır, dedi. Heç müzikiyyatlara dedi, ehtiyac yox, dedi. Onun danışığı, onun danışığı, onun davranışı, onun gülər üzü, elə xoş. Sən dedi, day ol, dedi. Sən mam ol, dedi. Sən oraya dedi, mütləq get, dedi. Dedim, onda mən hazırlaşıram. Özdə sizə, mən bilet alan kimi dedim, əlim. Mən bilet alandan sonra sizə deyəcəm. Çünki yalançılı olmasın. Mən təşəkkür edirəm, əlim. Bir daha təşəkkür edirəm. Bu çox gözəl verişdir. Bütün Dünya TV-yi mən deyirəm, dünyanın hər yerində izləyirlər və qulaq asırlar və qiymət verirlər. Bir gözəl musiqi. Mən nəyəm ki, o musiqini hamı dinləyəcək. Thank you.
Bugünkü gün toy günüdür, gəlin mübarək deyə, şad eyləşin, xoş danışın, gülün mübarək deyə. Silinsin könüllərdən kin gülü, rəh qalmasın, var olsun cəhdalalı elin mübarək deyə. Kəsdələr qılıncından qanlar damar, nəsə kəmər bəhdələr. Dərdin açara qılmadı, özür olman kəsdələr. Xidirçi, çox sağ ol. Elnur, bax, Kamran, sizə bir şey deyim. Və Elnara xanım, var Şirvan aşıqları, gəlin onu qoyaq bir tərəfə, qarışdırmayaq. Var, bax, məsələn, Tovuz, Kədəbə, Şəmkir aşıqları. Var Qazaq aşıqlarımız. Hadisə onlarda stil bir-birinə oxşardı. Göyçə, Kəlbəcər bir elə bir ki, başqa bir qoldu. Amma bu borçalı aşıqları... İlnara xanım, oylarda nə qədər rastlaşmışıq? Borçalı aşıqları stilində onu yandıra-yandıra, yedirdə-yedirdə, düşündürə-düşündürə. Buna mütləq durub oynayacaqlar. Amma onu mütləq tamaşaçılar dinləyə, bəli. Amma bir inan, bir sənətkar tapıb gətirmişəm mən Ucardan. İlnur Ucarlı. Kamran da yaxşı tanıyır onu, bax burada oturanlar da və bütün o bölgələr yaşanır. İnanın, o qədər gözəl oxuyur, o qədər gözəl, əz tamaşaçılar, mən onu axtarmışam, tapmışam, aramışam, gətirmişəm və söz verirəm, indi o oxuyanda Elnara xanım hər şey təsdiqini tapacaq. Əli müəllim, çox sağ olun, var olun. Həqiqətən gözəl verilişdir, baxımlı verilişdir və mən də təbii ki, Ucardan gəlmişəm bu gözəl ansamblından. Allah var eləsin qardaşlarımızı. Ağsaqqalımız Arif müəllim qarnında bizi müşahidə edir və Vüsal qardaşımız, bütün qardaşlarımıza eşq olsun, Nağarada Fəhmi qardaşımız, Solo Sintizatorda Rüstəm qardaşımız və müşahidədə Təbriz qardaşımız var olsunlar hər biri. Mən istəyərdim oxuyum. Buyur, əlbəttə. Oxumağın daha yaxşıdır. Buyur, əzizim. Thank you.
Uşaklık illerim, yolda yorum, bolların ağrını tutar bileydim. Uşaklık illerim, yolda yorum, onların elinden tutar bileydim. Tezeden sütemer, tezeden sütemer bir kerpe yanıyor. Gül beşimde yatabileydim ayaman. Dönem ilk illere uşaq olam caş, yığıla başıma qohum, dost, qardaş. Nə yumşaq kreslo, nə yuxarı baş, yer hanı anamın dizindən yaxşı. Ömür getdi bada, axtar gör hanı, canda qürur hanı, gözdə nur hanı, əbədi yatmaq üçün rahat yer hanı. Doğma kəndimizin özündən yaxşı, doğma kəndimizin özündən yaxşı. Kimin ki başından əsməyib bora, ona nəvi sal gülməz, nə də ki hizmaz. Keçəndə keçəndə dərədən bir bala ceylan, avçının başını, avçının başını qata biləyəm. Aman, aman, aman ayda, daha ayda.
Eşk olsun Elnur. İnanın mən həqiqəti deyəcəm. Mən bu mahnını bir nəfərin ifasında sevmişdim. Adını deməyəcəyəm. Amma sən demə mən bilməyən şeylər varmış. Mən görmədiyim insanlar varmış. Əziz tamaşaçılar, özünüz qiymət verin. İnanın, elə oxudu ki, Elnur bu xatirələr mahnısını. Yəni, artıq mən belə düşünürəm ki, bu mahnı yalnız elə Elnurun ifasında olmalıdır. Və oturub qulaq asmalıdır. İnara xanım, bu mahnını toy məclisində eşidən qonaq durub düşərmi ortalığa? Valla düşməməlidir. Bu mahnıya qulaq asmalıdır. Mən burada getmişdim özümə. İnanın, o mahnı mənə aparıb çıxartdı. Uşaqlıq illərməyi, o xatirəli illərmə aparıb çıxartdı. Bax, bu mahnı belə gözəl oxuyanda, valla, əziz qonaqlar, çoxunuz deyir ki, toy məclisində, oturun qulaq asın, deyir ki, qulaq asmağın bir şey yoxdur. Oturub qulaq asın. Elnur oxusun bu mahnını, qulaq asın. Görün, doğrudan qulaq asmalıdır, yoxsa oynamalıdır. Mən də xarş edəcəm, Elnara xanım bir dənə gözəl mahnı oxusun, sonra söhbətimizi davam eləyək. Buyur əzim. Ayrılık ölüm gibi.
Elnaranın oxumağını gördünüz də, elə deyil. Valla Elnara xanım elə ifa elədi ki, çox tamaşaçılar elə bilər ki, o fonoqram oxudu. Və bizim musiqiçilər, inanın, o elə gözəl müşahidə elədi ki, mənə elə gəlir ki, çoxlar elə düşünəcək ki, bu fonoqram idi. Yox, əsl tamaşaçılar, inanın. Elnara xanım canlı oxudu türk musiqisini, sonrasa bizim gözəl bir Azərbaycan musiqisini ifa elədi. Çox gözəl alın. Elnara xanım, çox sağ olun. Və Elnara xanım başqa bir studiyamızda çəkilişdədir. Ona görə gəlin Elnara xanıma icazə verəyin, keçsin. Çünki çəkilişə gedişir, çünki verilişlərimizi saxlamaq olmaz. Başqa bir çəkilişdədir. Ona görə çox sağ ol deyə Elnara xanıma. Gəldiniz, bizlə bir yerdə olduz, tamaşaçılarımızın sevgisini qazandınız və növbəti verilişlərdə yenə sizi gözləyirik. Sizə yaxşı yol Elnara xanım. Çox sağ olun, var olun. Buyur əzizim. Və Kamran. Kamran Biyaqlarım, əziz tamaşaçılar, gözəl biri ifa elədi. Mən dedim ki, Kamran doğrudan da ucarda sevilir. Ümumiyyətlə, o bölgədə Kamran, yəni hamı Kamranı ayrıca toy məclisində görmək istəyir və onun ifalarını eşitmək istəyirlər. Düzdür, yenə deyirəm ki, bizim gözəl, bax, misal çox gözəl ansamblımızın konsert meysteridir, gözəl ifaçıdır. Amma Kamran seçilir nətəri ki, o özünün ayrıca o solo ifaları ilə, ona görə toy məclislərində hamı istəyir ki, Kamran gəlsin və gözəl musiqilərlə onların qəlbini oxşasın və inanın ki, Kamran da bunu bacarır. Kamran, çox sağ ol bu ifalara görə və xarş edəcəm, bir gözəl musiqi nömrəsi də tamaşaçılarımız üçün ifa eləyəsən, qulaq atsınlar. Buyur əzizim. Thank you.
Görürsünüzmü? Yəni bu ifalar inanıram ki tamaşaçıların qəlbinə yol tapacaq. Onsa tapıb, amma hamı sevinəcək ki, bəli neçə illərdir efirdə deyildi. Bu gün Allaha şükür bütün dünya baxıb seyredir. Əziz tamaşaçılar, bizə çox zənglər gəlir. Hamının adını çəkə bilmirəm. Amma mən mütləq bir dəfərin adını çəkəcəyəm ki, Axsunun Ərəb Mehdi Bəyli kəndi var. Oradan sən inanırsanmı 80 yaşında bir Səməd dayı durub gəlib bura. Dedi Dilbər xanımı gətirə bilmədim, biraz nasazdır, həyat yoldaşıdır. Dedi onu da gətirəcəydim. Mən bu verilişi dedi o qədər sevirəm ki, mən bu hər dəfə mən bazar ertəsi bu verilişə mütləq baxıram. Gəldim sizlə canlı görüşüm. Gəldi Səməd dayı inanın gəldi bizlə görüşdü və mən buradan salamlayıram bütün Axsu cəmaatını, Ərəb Mehdi bəy kəndinin cəmaatını, Dilbər xanımı salamlayıram və Səməd dayıya deyirəm ki, çox sağ ol, minnətdaram. Və Böyük Britaniyadan bizə zəng gəldi. Bizim bir orada Azərbaycanlı yaşayır Rauf Qaraışıq. Gözəl bir şairdir, fəlsəfi şairdir. Orada yaşayırmış, verilişlərimizə baxır. Dünən zəng açdı mənə, dedi ki, Əli müəllim, biz burada bütün Böyük Britaniyada yaşayan Azərbaycanlılar sizin verilişlərinizə baxırıq. Çox sağ olsun, minnətdaram. Buradan bütün Azərbaycanlılarımıza, dünyada yaşayan Azərbaycanlımıza, Böyük Britaniyada yaşayan insanların hamısına başda Rauf Qaraışıq olmaqla biz də salamlarımızı göndəririk. Və Nadir Acayoğlu çox sağ olsun ki, bizlə əlaqə yaratdı, canlı əlaqə və Rauf Qaraışıqla biz söhbət eləyə bildik. Hamıza çox sağ ol deyirəm. Və bir gözəl musiqi nömrəsi xarş edəcəm yenə bizim aşığımız Xıdırdan. Buyur əzizim, xarş edirəm.
akşam sabah göz yolda. Gelsen otağa ben hanım adına ben Ali. Esnaf aşçılar, siz özünüz gördünüz ki kadının ifası yani biraz gayrade de bir ahmen dediğim yani borçalı aşıklarının Kamran ve Elnur temiz ifası başkadır. Biz o kadar dil şirinliği var ki o lehçe şirinliği inanın lap bile gidip biz Amerika'da Japonya'da bu ifanı dinlesek o da gidiyor ki bu borçalı elinden de bu senetçe çünkü o kadar lehçesinde bir şirinlik var. Görün, Ağrın Ali, ne gözeldi bu. İnanın, yağ kimi yayılır adamın rəyinə. İndi xahiş edəcəm Elnur bir daha oxuyacaq və inanıram ki, oynamalısa oynasın tamaşaçılar. Buyur Elnur.
parçası. Carlılar, əzir ağdaşlılar, zərdablılar, göyçaylılar, tapıb gətirmişəm də. Çox insanlar birisi düşünürlər ki, elə bunlar göydən düşüb. Yox, mən onları tap. Mən boyuna baxmaq istəyirəm Elnurun ki, valla, çünki aykıdır ki, baxıram boyuna, dedim, yəni bu səs bu insandan, bunun yarısı yerdədir valla, yarısı yerdədir. Eşq olsun, çox gözəl. Mən sənin valideynlərinə, Oktay kişiyə çox sağ ol deyirəm. Bax, sənə belə bir tərbiyə verib və belə bir sənəti böyük tanrı verib sənə. Amma sənə imkan verib ki, sən çox uğurlu işlər görəcəksən, çox gözəl sənətkar olacaqsan. Və burada 5 nəfərdir, əziz tamaşaçılar. Elə olur ki, 7-8 nəfər olur ansamblda. Amma heç nə başa düşmürsən. 5 nəfərdir, görür, nə gözəl ifa edir, eşq olsun sizə. Mən alqışlayıram sizi, var olasın. Eşq olsun sizə. Və ucardan gedib haradansa ansambl gətirmək ki, tovimizə eləsinlər, valla səhv eləyəcəksiniz. Kamran, kimsə deyir ki, gedək filan sənətkarı gətirir filan. Kamranı qoyub gedib filan sənətkarı niyə gətirirsiniz? Bir onun barmaqlarını gördünüz, onun ifasını gördünüz. O ifa eləyəndə sadəcə oturub qulaq asmaq lazımdır. Valla ona oynamaq günah deyil. Və bizim gözəl Xıdır Moskvada yaşayır. Yəqin ki, orada salamlayası insanlar var, buyursun. Əl müəllim, birinci Azərbaycan ana yurdumu salamlayıram. Doğulduğum Borçalıyı salamlayıram. Və yaşadığım indiki zamanda mən Moskva şəhərini salamlayıram. Məni tanıyanlara buradan salam göndərirəm. Və Petrozavodskda daim qızını salamlayıram. Nəlim, Peterburqda bacım yaşayır, orada onları salamlayıram. Bütün Moskvalılara, bütün Rusiyaya, bütün dünyanın hər bir yerində yaşayan azərbaycanlıları salamlayıram. Çox sağ ol. Mən də o sənin bacım qızını salamlayıram və ona çox sağ ol deyirəm ki, sənə deyib adı da yetər. Əli müəllimin yanında əyləş. Çox sağ olsun. Adı da yetər xanımdır, yetər xanım. Çox sağ ol əzizim. Kamran, buyur əzizim, xahiş edirəm. Mən Rövşənə minnətdarlığımı bildirirəm. Səni bizim verilişimizə calaşdırdı ki, gələsən. Vilayətlə mütləq gələcəksən və ucarda bir aşıq yaşayır, aşıq Nuran, gənc bir aşıqdır ucarda. Növbəti verilişimizdə mütləq Nuranı görəcəklər, növbəti verilişimizdə mütləq onu gətirəcəyəm, Allah qoysa cəmaatla tanış edəcəyəm onu. Buyur əzizim, verilişimiz yekunlaşır, buyur. Əlim əlim, çox sağ olun bizləri bura dəvət etdiyinizə görə. Sizin veriliş həqiqətən də çox gözəl, çox maraqlı verilişdir, əla. Əziz tamaşaçılar, bir yaz gecəsi yenə bir yerdə olduq. Veriliş başlayanda mən belə bir şey demişdim ki, kərə yiyən də yaza çıxdı, tərə yiyən də pislik qaldı əzayla. Bəli, bugün biz verilişimizi çəkdik, biz verilişimizi sizə təqdim elədik. Sizdən gəldik görüşə, görüşlü yəz tamaşaçılar. Kim bilir ki, biz nə yemişdik? Kərə yemişdik, tərə yemişdik. Amma mənə elə gəlir ki, elə bu günlərim saat yarımlıq verilişimizə Azərbaycan musiqisinin gözəlliyi ilə qidalandıq. Azərbaycan musiqisinin şirinliyi ilə qidalandıq. Bu kərə əvəz oldu, bu tərə əvəz oldu. Nə fərq var? Kərə yedin, tərə yedin. Tək ki, çıxdıq mı yaza? Acıq Əzrailə qaldı. İndi Elnur, bu günlərim gözəl bir musiqiçilərlə qonaq gəldi ucardan bizə.
kim bilir ki, bu uşaqlar kərə yiyib, tərə yiyib. Əsas odur ki, gözəldirlər. Əsas odur ki, alqışa layiqdirlər. Əsas odur ki, gözəl sənətçidirlər. Eşq olsun sizə. Kamran gəldi, gözəl ifalar elədi. Hamınızın rəyincə oldu. Siz bildinizmi ki, o tərə yiyib, yoxsa kərə yiyib? Ki gəldi, Moskvadan vurdu, gəldi, dedi ki, əlim əlim, Moskvadan götürüb sazımı gələcəyəm verdişinizə. Gəldi də, gözəl də ifa elədi. Kim bildi ki, Xıdır ki, kərə yiyib, tərə yiyib. Yedik Azərbaycan musiqisinin gözəlliyindən yedik, şirinliyindən yedik və bugün doyduq qədərincə. Ona görə deyirik ki, əziz tamaşaçılar, sizin də yedikləriniz nuş olsun. Necə ki, bugün bizə nuş oldu, bugün sizlə yenə sağollaşıram. Buyur əzizim. Ucun səsin mərmələrdir. Ucun səsin mərmələrdir. Gələmizdən sağ olsun. Təbəssümü qovallar. Yatıramam.